Nasıl selam dostlar. Bugün sizinle yepyeni videolar karşınızdayım. Bugünkü video çok maraqlı olacak. Ümid ederim sizin de hoş olacaklar. İsmail bir daha bir otağa gedərdin? Yox. Git. Ah. Neyse, İsmail artık o bir otaqdadır. Neyse, gelin Foxumuzun ikinci hissəsinə gecək. Dostlar, Foxumuzun ikinci hissəsindəyik. Həyətdə bir dənə balaca uşaq var. Onun həyətdə ad günüdür. Hələ hədiyə almamışam. Bəlkə indi getdik hədiyə almağa. Ya ne bir dana? Süphan, olar sən kortlalarından birini verersen, mən aparım o uşağa. Ya! Bir dana. Neyse, bu kofta da işe yarıyor uşağın. Neyse, sağ olun.